Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan Silahlı Qüvvələrinin Polkovnik Leytenantı dünyasını dəyişib. Unikalın məlumatına görə hadisə İsmaillı rayonunda baş verib. Belə ki, 1983-cü il təvəllüdlü Polkovnik Leytenant Zülfiqarov Seymur Ənvəroğlu ötən gün ürək tutmasından dünyasını dəyişib. Qeyd edək ki, Seymur Zülfiqarov Laçın rayonunda xidmət edib. O, bir neçə gün öncə məzuniyyətə çıxınmış. Allah rəhmət eləsin.